Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumata görə Ermənistan Silahlı Qüvvələri yenidən atəşkəsi pozub. Nazirlikdən verilən məlumata görə martın 8-i saat 21:30-dan martın 9-u saat 04:15-ədək ordumuzun Azərbaycan-Ermənistan şərti sərhəddində və Qarabağ iqtisadi rayonunda yerləşən mövqeləri 23 dəfə atəşə tutulub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri İsti Su, Basarkeşər rayonunun Yuxarı Şorca, Aşağı Şorca, Günəşli, Əzizli yaşayış məntəqələri və Çəmbərək rayonu istiqamətlərində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İsti Su, Səylik, Molla Bayramlı, Yerlicə, Yuxarı Ayrım, Daşkəsən rayonunun Astaf, Gədəbəy rayonunun Zamanlı və Göyəmli yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa Rusiya sülh maramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocavənd, Laçın, Xocalı rayonları və Şuşa şəhəri istiqamətlərində yerləşən mövqeyləri də fasilələrlə atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan bütün istiqamətlər üzrə adekvat cavab tədbirləri görülüb. Ötən il Dövlət Təhlükəsizliyi tərəfindən həbs edilmiş Dövlət Gömrük Komitəsinin Enerji Resursları və Dəniz Nəqliyyatına Baş Gömrük İdarəsinin rəis müavini Polkovnik Rəşad Babayev və Gömrük Tariflərinin Tənzimlənməsi və Ödənişlər Baş İdarəsinin Yol Vergiləri və İcazə Banklarına Nəzarət Şöbəsinin rəisi Polkovnik Şükür Səfərov azadlığa buraxılıblar. Onlar cinayət işi üzrə dəymiş ziyanı tam ödədikləri üçün haqlarına çıxarılmış həbs qətimkan tədbiri ləğv edilib və cinayət işinə əxtam verilib. Xatırladaq ki, adı çəkilən şəxslər Cinayət Məcəlləsinin vəzifəsi layihətlərindən sui-istifadə və təkrar külli miqdarda rüşvət alma maddələri ilə ittiham olunurdular. Bugün Tərtərdə bir nəfər minaya düşüb. Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, martın 9-unda Tərtər rayonunun işğaldan azad olunmuş ərazisində 1989-cu il təvəllüdlü Yaguar Hadıyev minaya düşüb. Hadisə nəticəsində o müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib və digər zəruri istintaq hərəkətləri aparılıb. Faktla bağlı Tərtər rayon prokurorluğunda araşdırma davam etdirilir. Gürcüstanda xarici agentlər haqqında qanuna etiraz edən aksiya iştirakçıları istəklərinə nail olublar. Onların keçirdiyi geniş mitinglər öz nəticəsini verib. Belə ki, Gürcü Arzusu və parlamentdə çoxluq təşkil edən digər partiyalar xarici agentlər haqqında qanun layihəsini geri götürmək barədə qərara gəliblər. Onlar birgə bəyanat yayıblar. Bəyanatda deyilir ki, qəbul edilən qanun layihəsinin cəmiyyətdə müzakirələrə səbəb olduğunu görürük. Qanun layihəsinə Qondarma Rusiya qanunu damğası vuruldu və onun birinci oxunuşda qəbul edilməsi ictimaiyyətin bir hissəsinin gözündə Avropaya inteqrasiyadan uzaqlaşma kimi təqdim olundu. Biz ölkəmizdə ən çox sülhə, əmin-amanlığa və iqtisadi inkişafa eləcə də Gürcüstanın Avropaya inteqrasiya yolu ilə irəliləməsinə diqqət yetirməliyik. Ona görə də hər bir həmyerlimizin enerjisini qarşı durmaya deyil, ölkənin düzgün istiqamətdə inkişafına sərf etmək lazımdır. Bütün qeyd olunanlara nəzər alaraq cəmiyyətin hər bir üzvü qarşısında məsul orqan olaraq tərəfimizdən dəstəklənən qanun layihəsinin geri götürmək qərarına gəldik. Ermənistanda ən sayılı hərbi hissənin əskəri Andranik Karoye Ohanyanın ağacdan asılmış meydi tapılıb. Ermənistan İstintaq Komitəsinin verdiyi məlumata görə, əskərin meydi ordu toplama məntəqəsinin yaxınlığındakı meşədə ağacdan asılmış vəziyyətdə aşkarlanıb. Hərbiçinin ölümü barəsində cinayət işi başlanılıb, istintaq aparılır. Və sonda martın 10-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən, bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə arabir duman olacaq, şimal küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 5-7, gündüz 10-15 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava
hava əsasən yağmursuz olacaq, lakin gecə və səhər bəzi dağlıq ərazilərdə az yağıntılı olacaq ehtimal edilir. Bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-6, gündüz 13-18 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.